Salam əziz izləyicilər, Apple Vision eynəkləri, daha doğrusu Apple Vision şlemi. Hələ ki şlem deyə, yəni ki eynəkdən bir az yekədir və başa takılır və 23 milyon pikseldir. Və bunun 12 dənə kamerası var və daxili 6 dənə mikrofonu. Bir full enerji ilə 2 saat işləyir. Eynək VR və AR çəkilişlər üçün mümkündür və eynəkdə video, şəkil hər an çəkilə bilir. 2024-cü ildə seri istehsalına başlayacaq. Möhtəşəm bir kameradır. Niyə lidarla təsis olunub? Çünki bildiyiniz kimi lidar sistemi robot maşınlarda olur ki, avtonom gedəndə hiss eləsin. Yəni radar kimi bir şeydir. Bəs niyə bu eynəyə lazımdır, bu şlemə lazım olur? Çünki yeriyəndə artıq qarşı tərəfdəki insanı görür, qarşı tərəfdə olan əşyayı görür və xəbərdarlıq edir. Misal üçün, rahat divanda oturursunuz və açki başlayır, belə deyək də, açkidən siz digər insanın, yəni VR açkilərdə siz insanın gözünü görmürsünüz. Bu eynəkdə, bu şlemdə onun gözünü görürsünüz və belə deyək də, bir açıq bir monitor, şəffaf bir monitor olur. Adam uzaqlaşanda açki başlayır xamilyon kimi qaralmağa. İnsan ona yaxınlaşanda eynəkdə olan monitor sağa çəkilir və siz sizinlə danışan insanı görürsünüz. Çox funksionallıdır. Yəni çox möhtəşəm bir gələcəyin belə deyək ki, şlemidir. Hal-hazırda bizim dövrümüzdədir və nə lazımdır? Bildiyiniz kimi artıq monitorlar dövrü getdi, televizor dövrü getdi. Eynəyin içində hər şeydir. Eynəyə taxırsınız, televizora baxırsınız. Eynəyə taxırsınız, oyun oynayırsınız. Eynəyə taxırsınız, konferanslar keçirirsiniz. Eynəyə baxaraq digər VR bölməsinə, misal üçün siz bir ölkədəsiniz, amma VR bir nəsə açılıb, siz o eynəklə, yəni o birisi tərəfə, qarşı tərəfə virtual gəzinti edə bilərsiniz. Və bildiyiniz kimi Apple məhsuludur və eynəkdən eyni anda, yəni çəkdiyi bir şəkil və ya video Mac kompüter notebooklarına göndərə bilərsiniz. Qiyməti təxminən 3500 dollar. Və VR eynəklər bildiyiniz kimi taxanda VR eynəkləri görmürsünüz. Sadəcə içində olan monitoru görürsünüz. Amma bu eynəyi taxıb belə deyək gəzə də bilərsiniz. Çünki bunun həm böyründə şarj yeri də var və qarşı tərəfi yolu da görürsünüz. Və bu texnologiya təzədir, getdikcə hər şey kiçikləşməyə doğru gedəcək və belə deyək də, tam da şlem yox, eynək vidinə gələcək. Yəni, hər şeyin zamanlansın. Belə əzizlərcə, bütün yeniliklərdən xəbərdar olmaq istəyirsinizsə, kanalımızda qalın, sağlıqla qalın. Təşəkkür edirik.